Ailə büdcəmiz yaxşılaşacaq deyən ictimaiyyət nümayəndələri də Prezident İlham Əliyevin əmək haqlarının artırılması ilə bağlı ötən gün imzaladığı sərəncamları rəğbətlə qarşılayır. Müəllimlərin əmək haqqının artırılması ilə bağlı bir sevinclə rastlaşdıq və bütün müəllimlərimiz bunu sevinc hissi ilə qarşıladılar. Əlbəttə ki, bu onların sosial rifah halının yaxşılaşmasına böyük təsir göstərəcəkdir. 20% bəli, gəlirləri artır. Biz cənab prezidentə verdiyi bu sərəncama görə, əhalinin sosial rifah halının yaxşılaşması naminə verdiyi bu sərəncama görə öz təşəkkürümüzü bildiririk. Biz müəllimlərlə yanaşı, məktəbdə işləyən, az təminatlı bütün ailələri ürəkdən sevindirdi. Minimum əmək haqqının 250 manata qalxması bu hər bir ailə üçün böyük gəlir mənbəyi deməkdir. Mən çox təşəkkür etmək istəyirəm möhtərəm prezidentimizə. Bu qədər ata-analara bu qədər qayğı göstərdi. Mən 30 ilə yaxındır ki, bir eyni məktəbdə müəllimə işləyirəm. 175 saylı məktəbdə müəllimə çalışıram və əlbəttə ki, çox ruhlandırdı bizi. Ona görə ki, bizim uşaqlara verdiyimiz zəhmətimiz, bizim gələcəyi xeyirli övladları böyümək üçün verdiyimiz zəhmətimiz əlbəttə ki, bu cür Prezidentimiz tərəfimizdən həmişəki kimi dəyərləndirilməsi bizi üçün əlbəttə ki, çox xoşdur. Bütün insanlara göstərdiyi qayğı göz qabağındadır. Və bu da öz əmək haqqının, insanların əmək haqqının vaxtaşırı, müəyyən artımı özünü göstərir və insanların vətənimizə, onun rəhbərinə, cənab prezidentimizə olan məhəbbəti daha da artır. Və bu biz müəllimləri daha da ruhlandırır. Bütün müəllimləri yeni dərs ilində daha yüksək fəallıqla, yüksək ruh yüksəkliyi ilə işləməyə belə kömək edəcək, sövq edəcək.